Salam dəyərli şagirdlər və abituriyentlər, Dövlət İmtahan Mərkəzi 2-ci hissə test toplusuna davam edirik. Deməli, tabeli mürəkkəb cümləyə aid olan sualların izahına baxacağıq. İzaha keçməmişdən öncə bu tipli izahların tez-tez gəlməyini istəyiriksə, nə edirik? Abunə oluruq ilk öncə, daha sonra bəyənirik, paylaşırıq ki, kanalımız daha da genişlənsin, daha çox şəxsə çatsın və daha çox abituriyentlər faydalanmış olsun. İndi isə gəlin başlayaq izahlarımıza. Demək uşaqlar deyir ki, əgər şairsənsə gəl eyləyək bəs. Biz bilirik ki, sa-sədən baş və budaq cümlə bağlanıbsa, demək birinci nə gələcək? Budaq cümlə, sonra baş cümlə. Ox işarəsi də uşaqlar budaqdan başa doğru çəkilir. Demək, bu sxemlə uyğundur fikir yanlışdır. Birinci baş yox, budaq cümlə gəlib, belə cavab olacaq A variantı. Digərlərinə gəlin baxaq. Budaq cümlə, baş cümlə müxtəlif vasitələrlə bağlanıb. İntonasiya və sasə şəkilsinə bağlanıb. Düzdür. Tərkibindəki cümlələr müəyyən şəxsli sadə cümlədir. Əgər şairsənsə sən, gəl eyləyək bəs biz. Bu da düzdür. Eləmi? Hər ikisi mübtədasını bərpa etmək olur. Hər iki cümlədə köməkçi nitq hissəsi işlənmişdir. Burada əgər var, burada da gəl var. Baş cümlə feili xəbərlidir. Gəl baxaq, demək eyləyək, bəli, feili xəbərlidir. Əsmər pəncərəni bağladı, çünki biz bilirik ki, səbəb bağlayıcıları olanda nə olur? Birinci baş cümlə gəlir, sonra budaq cümlə gəlir. Nə deyir? Baş cümlənin xəbəri quruluşca düzəltmə feillə ifadə olunub. Bağdan bağlamaqdır, düzdür. Keçmiş zamanda D şəkilçisi var, doğrudur. Demək, baş budaq sxeminə uyğundur, bu da doğru fikirdir. Sonra tabellik bağlayıcısı ilə bağlanmışdır, düzdür. Çünki bağlayıcısına bağlanıb. Budaq cümlə baş cümləyə bağlayan vasitə quruluşca mürəkkəbdir, çünki mürəkkəb deyil, cavab olacaq D variantı. Sonra söhbətlərdən çıxan nəticə budur ki olanda uşaqlar təzəcə, yenicə, indicə yoxdursa, bərpa da edə bilmirsənsə, yəni bu mənada işlənməyibsə, deməli birinci nə gələcək? Baş, sonra gələcək budaq. Sonra, demək budaq cümlə baş cümləyə bağlayıcı ilə bağlanır, bəli, ki bağlayıcısına bağlanır. Baş cümlə ismi xəbərlidir, budur ismi xəbərlidir. Budaq cümlə bu sxemə uyğundur deyir. Gəlin baxaq. Demək, var, nə, ehtiyac, eləmi? Kimə, mütəxəssislərə, hansı mütəxəssislər savadlı, nə zaman, indi. Demək, böyük ehtiyac təyin, bu da çox da zərf. Demək, nə olacaq? Burada tamamlıq, daha sonra birbaşa xəbər gəlir, amma burada böyük və çox şeylərin yoxdur. Demək, cavabımız olacaq 3-də C variantı. Bu sxemə uyğundur, bəli, baş budaq sxeminə uyğundur. Baş cümlə deyir, bu demək baş cümlə budaq budur, nə, nəticə, hansı nəticə söhbətlərdən çıxan feil-sifət tərkibi. Təyin mübtəda xəbər sxemində uyğundur, düzdür. Mənim sizə məsləhətim budur ki, burada da həmçinin birinci baş sonra budaq gəlib. Eləmi? Elə səndən doğru fikir istədiyi üçün cavab A olacaq. Baş cümlənin baş üzvləri əvəzliklə ifadə olunub. Mənim sizə məsləhət budur. Nə məsləhətim? Görürsən, isimlə ifadə olundu, getdi. Həm baş, həm budaq cümlə feili xəbərdir. Budur, ismi xəbərdir baş cümlə. Budaq cümlə yalnız baş üzvlərdən ibarət müəyyən şəxsi cümlədir. Həmişə vicdanımızın pak və təmiz səsinə, nəyə məsələn, tamamlıq var. Baş cümlə ikinci dərəcəli üzvlərin də iştirak etdiyi şəxssiz cümlədir. Mübtədası var, axı necə şəxssiz cümlə olacaq? Demək, hansı stabil mürəkkəb cümlə budaq baş sxeminə uyğundur? Demək, intonasiya varsa, uşaqlar, sən əgər intonasiyanı 2 ilə bərpa edə bilirsənsə, birinci başlı, sonra budaqdır. Sa-sədən bərpa edə bilirsənsə, birinci budaq, sonra başlı. Həkim odur ki, xəstəyə öz sözləri ilə şəfa versin. Demək, 2 ilə artıra bilirsən, bəli, demək, baş, sonra budaqdır. Baş budaq. Heç kimə sir deyil ki, piyadalar da yol hərəkət qaydanı pozurlar. Ki var özü. Baş budaq. İdmançılarımız meydana yenicə daxil olmuşdu ki, indicə daxil olmuşdu ki, təzəcə daxil olmuşdu ki, himnimiz səsləndi. Hamısını artıra bilirəm. Demək, burada nədir? Birinci budaqdır, sonra başdır. Sonra. Təzəcə salona keçib əyləşmiş, təzəcən özü veribdir. Birinci budaq, sonra baş. Burada isə yoxdur. Eləməm, demək, birinci baş, sonra budaq. Ki işlənəndə yalnız təzəcə yenicə məsələsində birinci budaq gəlir. Qalan hallarda birinci baş gəlir. Demək, nə deyir sənə? Hər ikisinə aid ortaq. Bu sxemə uyğundur, yanlışdır. Bir olan variantları siləcəm, çünki hər ikisinə uyğun deyil axı bu sxem.
Sonra deyir ki, tərkib hissələri bağlayıcı sözlə əlaqələnmişdir. Bağlayıcı söz yox, bağlayıcının özü ilə əlaqələnib. Bağlayıcı söz nədir? Sual əvəzlikləri. Budaq cümlə baş cümlədən sonra işlənmişdir. İkisinə də aid deyil. Cavab elə çıxdı. Tərkibdə sadə cümlələrdən biri qrammatik digərini tabidir. Bütün tabeli mürəkkəb cümləyə aiddir bu. Budaq cümlənin xəbəri xəbər şəklində olan feillə ifadə olunur. Demək, budaq cümlənin xəbəri budur, eləmi? Əyləşmişdir, xəbər şəklindədir. Burada da budur, döyünür, xəbər şəklindədir. Zaman şəkilçisi var hər ikisində. Cavab olacaq 4, 5, A variantı. Demək, eyni məsələdir, eləmi? Burada baş budaq, burada budaq baş sxemidir. Demək, bir yanlışdır. Tərkibsə bağlayıcı sözlə əlaqələnib. Burada 2 də yanlışdır. 1 yanlış, 2 yanlış, 1 yanlış. 3'ə baxaq. Budaq cümlə şəxssiz cümlədir. Demək, ömrü fırtınalar içində keçsin. Onun ömrü. Keçsin nə? Ömrü. Mübtəda var. Ona görə şəxssiz cümlə deyil. 3'də yanlışdır. Cavab yenə 4-5 olacaq. Bir digərini asılıdır. Dediyim kimi bütün tabi mürəkkəb cümlələrə aiddir. Baş cümlə feili xəbərlidir. Gəlin baxaq. Deyirəm feili xəbərlidir. Burada da səslədir. Feili xəbərlidir. Təzəcə oturmuşduq ki, birinci budaq sonra başdır. Demək, budaq cümlə baş cümlədə əvvəl gəlmişdir. 8-də B variantı. Tabi mürəkkəb cümləyə çevirmək mümkündür. İnsana arxadır onun əməyi. İnsan taleyini cavab deyəmmən. İnsanlar üçündür könül ateşim. İnsan olduğu üçün qüdrətin böyükdür. İnsan qüdrətin böyükdür çünki insansan. Məsələn, çünki qoya bilirsən, olur tabi mürəkkəb cümlə. İndiki ixtiyar mənimdir. Nədir? Şərt bağlayıcısı da bağlanıbdır. Mən razı deyiləm. Demək, onda cavabımız olacaq C variantı. İndiki bir halda ki, gəlsənə bir adam göndərək ki, maşınları bələdçiyəsin. Kini bərpa edə bilirsənsə, deməli, başdır, sonra budaqdır. Budaq cümlə, baş cümlə intonasiya ilə bağlanmışdır, doğrudur. Budaq cümlə əvvəl işlənmişdir, yanlışdır. Həm baş, həm budaq cümlə müəyyən şəxs cümlədir. Adam göndərək kim? Biz. Bələdçilik etsin kim? O, maşınlara, eləmi? Bələdçiliyi etsin, düzdür. Ən başa budaq cümlə müəyyən şəxs dedik, düzdür. Sonra yanlış fikir istəyirsə, elə B uşaqlar budaq cümlə əvvəl işlənmişdir. Budaq cümlə baş cümlə intonasiya bağlamışdır, fikir doğru idi, bu da düzdür. Hər iki cümlə mübtədası buraxılıb, düzdür, hər ikisinə mübtəda buraxılıb. Uzlaşma əlaqəsindən istifadə edilmir, mübtəda buraxıldığı üçün uzlaşma əlaqəsindən istifadə edilmir, düzdür. Yanlış olan B-dir, çünki birinci baş cümlə gəlir. Birində budaq cümlə şəxssiz cümlədir. Gəlin baxaq. Oyunun başlamasına lap az qalırdı ki, elə mi? Yenicə az qalırdı. İndicə az qalırdı. Bu birinci budaq, sonra baş. Demək, budaq cümlədə şəxssiz cümlədir, elə mi? Qalırdı, az qalırdı, bəli, şəxsiz cümlədir. Dedilər ki, içəridə adam var. Var, kim? Adam. Budaq cümlədə mübtəda var. Nə vaxt hazır olsan, sən hazır olsan, budaq cümlədə mübtədanı bərpa etmək olur, müəyyən şəxs cümlədir. İşlər yenicə düzəlirdi ki, düzəlirdi nə işlər, budaq cümlədə mübtəda var. Görürük ki, sentyabrın axırları isti keçəcək. Keçəcək nə? Bir dəqiqə. Görünür ki, baş cümlə budur, budaq cümlə budur. Sentyabrın axırları da isti keçəcək. Keçəcək nə? Sentyabr axırı, nə zaman? Sentyabrın axırları. Necə keçəcək? İsti. Belə. Sonra budaq cümləsi qeyri-müəyyən şəxsi cümlə olan tabi mürəkkəb cümlə. Qeyri-müəyyən şəxsi cümlə istəyir budaq cümlədə var. Sa plus da var. Birinci tərəf deməli budaq cümlədir. Onlar özü də mübtəda var. Ona görə bu getdi. Sən bunu müəyyən şəxsdə artıq. Təzəcə evə gəlmişdim ki, bilirsiniz ki, bura budaq cümlədir. Bu da xəbər ikinci şəxsin, üçüncü şəxsin cəmində olmalıdır mütləq. Budaq getdi. Burada budaq cümlədə görürsünüz ki, xəbər təkdədir. Demək, bu tərəfdə, burada belə hadisə olmayan xəbər təkdədir. Belə ki, onun imtahanı edirlər kim? Onlar. Bax, burada da cavab. E variantı. 2-də ikinci tərəf oldu da, budaq cümlə. Tabi mürəkkəb cümlədə budaq cümlə baş cümlə bağlayıcı sözlə bağlanmışdır. Demək nə qədər? Sual əvəzlikləri ilə ifadə olunur da əsasən bağlayıcı söz. Kim ki öyrənməyi bilməyirsə ar. Demək kim bağlayıcı söz, sa-sə şəkilçi.
bağlayıcı söz və şəkilçi 15-də olacaq D variantı. Baş cümlə qeyri-müəyyən şəxs cümlədən ibarətdir. 1000 mələk uçsa da, sa plus da, bu da demək budaqdır. İkinci tərəf başdır. Bu da qeyri-müəyyən şəxsi cümlə yoxdur. Demək, yeyərlər məni. Sa sərdən olursa, birinci tərəf budaq olur. Baş cümlədədir. Burada qeyri-müəyyən şəxsi cümlə. Öyle bunu istəyir də, elə baş cümlədə istəyir də, elə. Bəli, cavab B variantı. Çünki sa sərdən var, birinci budaq sonra baş gəlir. Baş cümlədə məni yeyərlər kim onlar. Sonra budaq cümləsi qeyri-müəyyən şəxsli cümlə olan tabeli mürəkkəb cümlə. Baxaq, dostum düşünürdü ki, onu hələ də danlayacaqlar. Bax, bura düşünür ki, bura baş, bura budaq, eləmi? Onu hələ danlayacaqlar, kim onlar kimi düşünə bilirsən, cavabımız oldu A variantı. Deyirlər, Elçin sabah gələcək. Bax, budaq cümlə burada. Deyirlər ki bərpa edə bilərəmsə, budaq cümlə ikincidir də, elə deyil. Görsən, xəbər təkdədir, getdi. Evə gəlmişdim ki, yenicə gəlmişdim ki, təzəcə gəlmişdim ki, budaq cümlə bu tərəfdir uşaqlar, bu tərəf deyil. Ona görə bu da cavab deyil. Ağsaqqala danışırlar ki, budaq cümlə bu tərəfdir. Bu da xəbər təkdədir. Saat gözümü çalışsalar, sa plus da demək xəbər budaq cümlə bu tərəfdir. Kim onlar mübtədası da var. Ona görə müəyyən şəxsli cümlədir. Bütün işlər bir şərtlə düzələr ki, dediklərinizi əməl etsin. Demək, baş, budaq sxeminə uyğundur. Belə. Cavab görsənir də, budaq baş sxeminə uyğundur. Yanlış səhv fikir istəyir səndən. Baş cümlə müəyyən şəxsi cümlədir. Gəlin baxaq. Bütün işlər bu şərtlə düzələr. Düzələr nə işlər düzdür? Baş və budaq cümlə tabelik bağlayıcı ilə bağlanmışdır. 2 ilə bağlanıb. Tamamlıq işlənmiş müəyyən şəxsli cümlədir. Dediklərinə, nəyə? Dediklərinə. Düzdür. Həm baş, həm budaq cümlə feili xəbərlidir. Əməl etsin, düzələr, düzdür. Dil nə qədər açıq, sadə olsa, fikir bir o qədər gözəl və məqbul olar. Salsə. Budaq cümlə baş cümlədən əvvəl gəlib, biz bilirik. Yəni, budaq cümlə əvvəl, baş cümlə sonra gəlmişdir. Fikir doğrudur. 19-da. B düzdür. Baş cümlə nəqli cümlədir. Gözəl olur, düzdür. Budaq cümlə baş cümləyə bağlayıcı söz nə qədər? Sa-sə şəkilçisi ilə bağlanmışdır. Sa-sə düzdür. Hər iki cümlə ismi xəbərlidir. Sadə olmaq, məqbul olmaq. Bu da düzdür. Hər iki cümlə ismi xəbərlidir. Dil nə qədər açıq, sadə olsa, fikir bir qədər gözəl və məqbul olar. Gözəl olar. Necə olar? Məqbul olar. Necə olur? Bu feil xəbər deyil. İsmi xəbərlidir. Amma sadə olsa, bir dəqiqə, məqbul olar. Feildir də bu. Ar, ər, qeyri qəti gəldiyi zaman xəbər şəkillərlə ifadə olunmuşsa feil xəbəridir. Cavab D variantı. Budaq cümlənin xəbəri feilin şərt. Baş cümlənin xəbəri isə feilin xəbər şəklindədir. Bəli. Burada sa-sə var, şərtdir. Burada da ar, ər var, xəbər şəklindədir. Hər ikisi feil xəbəridir. Bütün bunlar bir şərtlə düzələr ki, baş sonra budaq, eləmi? Baş cümlə yalnız baş üzvlərdən ibarət deyil. Düzələr nə? Bunlar hansı? Bəli, düz. Təyini var ən azından. Sonra. Budaq cümlənin xəbəri feilin xəbər şəklindədir. Olmasın. Burada zaman şəkilçisi yoxdur ki, xəbər şəkli olsun. Cavab B variantı. Budaq cümlə baş cümlə bağlayıcı ilə bağlanmışdır. Düzdür. Həm baş, həm budaq cümlə feili xəbərlidir. Düzələr, olmasın. Düzdür. Sxemə uyğundur. Düzdür. Başda birinci. Qulaq asanların hamısı təcrübə edirdi ki, birinci baş, sonra budaq. Baş cümlədə ikinci dərəcəli üzvlər də iştirak etmişdir. Kim? Qulaq asanların hamısı demək, təcrübə edirdi xəbər. Deyil. Ona görə bu yanlış olacaqdır. Elə. İkinci dərəcəli üzv yoxdur. Bir düzdür. Bir olmayanlar getdi. Demək, baş və budaq sxeminə uyğundur, eləmi? Düzdür. Amma səndən səhv fikir istəyir. Ona görə 2 olanlar getdi. Qaldı ya 1, 3, ya 1, 5. Baş cümlənin mübtədası söz birləşməsi ilə ifadə olunub. Qulaq asanların hamısı, bəli, söz birləşməsinə ifadə olunub. Amma sənin yanlış bir şey istədiyi 3 də getdi. Demək, cavabına qaldı 1 və 5. Budaq cümlənin xəbəri feili xəbərlidir deyir. Çıxır, bəli, feili xəbərlidir.
Baş cümlə, budaq cümlə, tabelik bağlayıcısı və bağlayıcı sözlə. Bağlayıcı sözümüz yoxdur. Tamam, 1 və 5 oldu E variantı. Sonra onun vərdişlərindən biri də bu idi ki, bütün bayramlarda dostlarını təbrik edirdi. İdi ki, baş və budaq sxeminə uyğundur. Budaq cümləsi feili xəbərlidir. Edir də düzdür, feili xəbərlidir. Bu sxemə uyğundur dedik. Budaq cümlə şəxsi cümlədir. Dostlarını təbrik edirdi. Kim? O. Şəxsi cümlə deyil, müəyyən şəxs cümlədir. Oradan bərpa edə bilirsən mübtədanı. Baş cümləsi yalnız baş sözlərdən ibarətdir. Bu idi və onun vərdişlərindən biri. Düzdür, ismi xəbərlidir, düzdür. Budaq cümlə baş cümlə tabelik bağlayıcısına bağlanıb. Bu da düz fikirdir. 2 ilə bağlanıb. Alim tanıyıram ki, öz ömrünü ancaq elmi araşdırmalara həsr edib. Demək, tanıyıram ki, baş və budaq sxeminə uyğundur. Baş cümlədə ikinci dərəcəli üz işlənmişdir. Alim tanıyıram ki, mən. Demək, alimi oldu tamamlıq, düzdür. Baş cümlə mübtədası isimlə ifadə olunub. Baş cümlədə mübtəda buraxılıbdır. İsimlə ifadə olunub, eləməyibdir. Kim? O. Odan bərpa edə bilirsən. Təzəcə, birinci budaq sonra başdır. Bu düzdür. Baş cümləsi müəyyən şəxslidir. İşıqları söndürdülər. Kim? Onlar. Qeyri-müəyyən şəxs. Baş cümləsi müəyyən şəxs yox, qeyri-müəyyən şəxs cümlədir. Budaq cümləsi müəyyən şəxs. Bu da tərs nədir? Sən yoxlayır ki, görürsən təzəcən bilirsən, yoxsa bilmirsən. Əgər təzəcən bilməsən, deyəcəksən ki, hə müəllim, baş cümləsi müəyyən şəxslidir də. Gəlmişdim kim? Mən. Budaq cümləsi işıqlar söndürülər. Kim? Onlar. Qeyri-müəyyən şəxs cümlədir. Deyəcəkdim, bunu doğru fikir kimi götürəcəkdin, amma səhv fikirdir. Səndən də səhvi istədiyi üçün cavabımız olacaq B variantı. Həm baş, həm budaq cümlə xəbər keçmiş zamandır. Gəlmişdi, mışdı, söndürdülər, dı. Biri şöyle bir nəqli. Budaq cümlə, baş cümlə bağlayıcı ilə bağlanmışdır. 2-dən bağlanıb. Hər iki cümlədə ikinci dərəcəli üzvlər də iştirak etmişdir. Bəli, bu da tamamlıq. Bu da nəyi? İşıqları tamamlıq. Qorxurdum ki, bu baş və budaq. Budaq cümlə, baş cümlə tabelik bağlayıcısı ilə bağlanıb. 2-dən bağlanıb. Sxemə uyğundur. Değil mi? Baş cümlənin xəbəri ididən işlənsin deyir. Demək, qorxurdum, qorxmaq, ur zaman, dıda idi hissəcək, düzdür. Baş cümləsi müəyyən şəxslidir. Mən qorxurdum, budaq cümləsi şəxsizdir. Məni unutsunlar, kim? Onlar. Şəxsiz deyil, qeyri-müəyyən şəxslidir. Cavab olacaq D variantı. Tabeli mürəkkəb cümlə 1-in budaq cümləsi qeyri-müəyyən şəxs cümlədir. Danışırdılar ki, demək, ki var, bura budaqdır. Elə bilirəm ki, bura budaqdır. Deyirlər ki, bura budaqdır. Təzəcə gəlmişdi, bura budaqdır. Bəs deyirlər ki, bu işdən kimsə xəbər tutmayacaq, bura budaqdır. Səndən nə istəyir? Qeyri-müəyyən şəxsi cümlə. Bu təkdədir, xəbər getdi. Elə bizi yaddan çıxartmazlar, kim? Onlar. Elə cavabımız olacaq B variantı. Sərt keçici xəbər təkdədir. Eləmi? Təzəcə gəlmişdi, xəbər təkdədir. Tutmayacaq, xəbər təkdədir. Cavab oldu 26-da B variantı. Sonra mən sənə demədim ki, bu işdən biz xəbərdarıq. Demək, sadələşdikdə budaq cümlə mübtəda vəzifəsində işlənir. Budaq cümlə mübtəda vəzifəsində işlənir. Mən sənə demədim ki, bu işdən bizim xəbərdar olduğumuzu mən sizə demədim. Olduğumuzu dık plus mənsubiyyətdən tamamlıq eləyirik bunu. Mübtəda vəzifəsində yanlış fikirdir. Demək, budaq cümlənin sintaktik təhlili budur. Xəbərdarıq kim? Biz. Nədən? İşdən. Hansı işdən? Bu. Düzdür. Baş cümlənin xəbəri sadə feillə ifadə olunur. Demədim, sadə feildir. Hər iki cümlə müəyyən şəxsdir. Demədim, mən, xəbərdar kim? Biz. Düzdür. Budaq cümlə baş cümlə tabeliklə bağlanıb. Bəli, iki bağlayıcısına bağlanıb. İzi elə itirdim ki, baş, budaq. Demək, sxeminə uyğundur, düzdür. Həm baş, həm budaq cümlə müəyyən şəxsli cümlədir. Həm baş, həm də itirdim kim? Mən. Dalımıza gələ bilməsin kim? O. Bu da düzdür. Elə sözü bağlayıcı sözdür. Elə sözü bağlayıcı söz deyil. Sual əvəzliklərdir bağlayıcı söz. Budaq cümlə baş cümlə bağlayıcı ilə bağlanıb, düzdür. Tərkib istəyən hər ikisi feili xəbərlidir. İtirdim, gələ bilməsin. Düzdür. Deyirlər ki, Qızılgül əvvəlcə tikansız olmuşdur. Baş, budaq. Eləmi?
Budaq cümlə, baş cümlə aydınlaşdırma bağlacısı ilə bağlanıb. Hər iki cümlə feili xəbərlidir. Deyirlər. Olmuşdur, feili xəbərlidir. Qeyri-müəyyən şəxs üçün baş cümlə, onlar deyirlər. Budaq cümlə mübtədası mürəkkəb isimlə ifadə olunmuşdur. Demək, qızılgül mürəkkəb isimlə ifadə olunub. Hamısı düzdür. Nə oldu? Bura bax. İlk dəfə belə şey görürüm. Bax, görürsən, baş budağı düz yazıb. Amma biz bilirik ki, ox işarəsi budaqdan başa doğru gedir. Ox işarəsinin yerini səhv qoyub. Bu tipli test nadir hallarda olur. Hansı tabil mürəkkəb cümlənin, demək ona da diqqət etmək lazımdır uşaqlar. Hansı tabil mürəkkəb cümlənin budaq cümləsi tamamlıq və xəbərdən ibarətdir? Budaq cümlə hava ilə soymuşdu ki, adamı iliyinəcən dondururdu. Bu tərəfdə, eləmi? Tamamlıq və xəbərdən. Kimi adamı necə dondururdu və zəflik getdi. Nə vaxt getsəniz, məni də hökmən özünüz də burada getsəniz nə vaxt? Eləmi? Budaq cümlə budur. Sonra sən işarə edirdin ki, qardaşı yaxınlaşır. Budaq cümlə burada. Yaxınlaşır kim? Qardaşı. Paltarı ütüləyirdi ki, ışıqlar qəfildən söndü. Işıqlar ütüləyirdi ki, baş. Bura budaq. Səndə nə deyib? Budaq cümləsi. Söndü nə? Işıqlar. Burada var. Biz o səbəbdən gəlmişik ki, sizi təcili xəbərdar edək. Demək, biz o səbəbdən gəlmişik ki, bura nədir? Baş, budaq. Xəbərdar edək. Kimi sizi necə? Təcili. Budaq cümləsi tamamlıq və xəbərdən ibarətdir. Olacaq B variantı. Üzr istəyirəm. Zəflik deyib cavab B götürürəm. Tamamlıq və xəbər deyə də elə deyil. Zəflik və xəbər daxil. Sən qardaşı yaxınlaşır kim qardaşı? Paltarlarını ütüləyirdi ki, işıqlar qəfildən. Yenicə təzəcə paltarı ütüləyirdi ki, işıqlar qəfildən söndü. Ütüləyirdi nəyə? Paltarlarını. Budaq cümlə burada. Cavab D variantı. Zərflik qoyub cavab götürürəm. Tamamlıq istəyir. Fikirlərdən biri doğrudur. Bağlayıcı vasitələrin heç bir cümlə üzvü olmur. Bağlayıcı vasitələrdən bağlayıcı söz. Bağlayıcı söz cümlə üzvü olur. Budaq cümlə həmişə baş cümlə sonra elə bir şey yoxdur bilirik. Bağlayıcı sözlər baş cümlənin yox, budaq cümlənin tərkibində olur. Bəli, bağlayıcı sözlər həmişə budaq cümlənin tərkibində olur. Baş cümlənin tərkibində olan bağlayıcı vasitə olmayan əvəzlik gəlibdir. Burada baş cümlə həmişə budaq cümlə və yalan söhbətdir. Budaq cümlə baş cümlə həmişə bağlayıcılara bağlanır. Yalan söhbətdə intonasiyadan bağlanır, saydan bağlanır. Demək, sən oradan qaydanı Dağıstanlılar Allaha dua eləyirlər ki, kim Dağıstanlılar, eləmi? Demək, baş sonra budaq. Həm baş, həm budaq cümlə feili xəbərdir. Demək, eləyirdilər, yetişir, düzdür. Baş cümlə ümumi şəxs cümlədən ibarətdir. Ümumi şəxs deyil, mübtədə var, Dağıstanlılar kim? Cavab 32-də olacaq B variantı. Demək, 33-də nə deyir? Altına xətt çəkilmiş hissələr arasında elevinin səhvləri düzəltmək üçün nə eləmək lazımdır? Nə qədər canın ağrıya dözə bilir? Demək, bu nədir? Nə qədər? Bağlayıcı söz. Bağlayıcı sözdür. Budaq cümlədir. Bu da M ədatdır. Budaq cümlədir. Cümlənin ikinci dərəcəli üzvüdür. M üzv deyil, eləmi? Nə qədər? İkinci dərəcə üzvdür. Bu düzdür. Budaq cümlənin tərkibindədir. Hər ikisi budaq cümlənin tərkibində olduğu üçün 2 bura gəlməlidir. Demək, ortadan da biri bu tərəfə keçməlidir ki, yer dəyişmə olsun. 2-dən hansı yer dəyişmə edəcək? Köməkçi nitq hissəsidir. Nə qədər köməkçi nitq hissəsi deyil, sual əvəzliyidir. Nə qədər sual əvəzliyidir. Demək, 4 bura gəlməlidir, 2 bura gəlməlidir. 2 sual əvəzliyidir. Fikri doğrudur. 2 də burada olan doğru olacaq. 1, 2, 4. Eləmi? Bunlar getdi. Sonra burada 4 dəyişdi. Köməkçi nitq hissəsidir.
Köməkçinin ilk hissəsi də bu tərəf idi, eləmi? Deməli 3 də bu tərəfə keçməlidir. Budaq cümləni baş cümləyə bağlayan vasitədir hər ikisi. 5 də ortaya gəlmir. 3-dən 5. 2, 4, 3, 5 cavab oldu. E variantı. Sonra hansı fikirlər verilmiş cümlələrin hər ikisinə aid edilə bilər? Kimin ki ürəyi hamı üçün döyünür, o adam həqiqətən adamdır. Dükkanın səkisinə təzəcə ayaq qoymuşdum ki, sizin xidmətçi qadın qapını bağladı. Demək, budaq, baş. Kimin kürəyi hamı üçün döyünür, o adam həqiqi, bu da budaq, baş dəstində. Eləmi? Çünki döyünür səsiyyədən bərpa edə bilirəm də. Demək, budaq baş çıxımına uyğundur, düzdür. Biri götürəcəm. Budaq cümlənin xəbəri düzəltmə feili ifadə olunmuşdur. Döyünmək, döyməkdən döyünmək, düzdür. Qoymaqdan qoymuş, buna aid deyil artıq. Eləmi? 2 getdi. 3. Budaq cümlə baş cümlədən sonra işlənmişdir. Yalan söhbətdir. Baş cümlə müəyyən şəxs cümlədir. O adam həqiqi dahidir. Dahi də kim? Adam. Sonra qadın bağladı, qapını bağladı. Demək, bağladı kim? Qadın. Hər ikisi müəyyən şəxs cümlədir. 1434 D variantı olacaq, cavab olmaz. Təzəcə demək varsa, demək budaq sonra baş. Göstərirsə, əslində bu da budaq və başdır. Gəlin baxaq. Demək, nə deyirsən lan? Doğru fikirlər. Bax, 3 nədir? Budaq baş çıxımına uyğundur. Hər ikisinə aid olmalıdır. Burada olmalıdır. Eləmi? 3 yanlış fikirdir. Yəni, ilk baxışda mən nə edirəm? 3 olmalı variantları ələyirəm. Çıxıram yəni. Ən baş, həm budaq cümlə feili xəbərlidir. Bir də deyir. Atmışdıq feili xəbərdir, başladı feili xəbərdir. Bu doğru fikirdir. Səndən doğru fikirlə istədiyi üçün biri götürəcəksən. Demək ki, A da deyil, qaldı 1-4 və yaxud da 1-5. Tərkibindəki sadə cümlələrin biri qramat cəhətdən digərinə tabidir. Hər ikisinə aid fikirdir. Ortada yazılması doğrudur. Elə 1-dən 4 cavabımız olacaq. Baş cümlədə söz birləşməsi ilə ifadə olunmuş cümlə üzvü işlənmişdir. Baş cümlədə demək, yağış başladı. Başladı nə? Yağış. Yanlışdır. Baş cümlədə mübtəda da, xəbər də adi sözlə ifadə olunur. Söz birləşməsi ilə yox. Bunu da ortaya yazıbsa, hər ikisinə aid olan fikir kimi qələmə vermək istəyir. Ona görə yanlışdır. Cavab oldu B variantı. Belə uşaqlar, burada saxlayaq. İnşallah növbəti izahda 36-dan sonraki testlərin izahına baxarıq. Bu tipli testlərimizin izahlarının tez-tez gəlməni istəyirsinizsə, dəstək olmaq üçün abunə olmağı və paylaşmağı unutmayın. Sağ olun, növbəti dərslərdə görüşərik.